sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Dünyada və ölkədə baş verən ən son səhiyyə yeniliklərini sizə biz çatdırırıq. İndi isə baxaq görək gün ərzində ölkəmizdə və dünyada maraqlı hansı səhiyyə xəbərləri baş verib. Hər günü tarix olan insanlarımız var. Xüsusilə də tibb tarixində. Onlar sadəcə elmlə məşğul olmayıb, həm də insanlara sağlamlıq və xoşbəxtlik bəxş edib. Bu cür insanlarımızdan, dahi xanımlarımızdan biri də Zəhra xanım Quliyevadır. Onun 100 illik yubileyinə həsr olunan tədbir haqqında reportajımız var. Gəlin birlikdə izləyək. Dekabrın 21-də Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi tərəfindən Əməkdar Elm Xadimi Profesor Zəhra Quliyevanın 100 illik yubileyinə həsr olunmuş konferans keçirilib. Əvvəlcə qonaqlar 2-ci Fəxri Xiyabanda Zəhra Quliyevanın məzarını ziyarət ediblər, ruhunu ehtiramla anıblar. Milli Məclisin deputatlarının, ictimai xadimlərin, tibb universitetinin müəllimlərinin, dövlət və qeyri-hökumət təşkilatlarının nümayəndələrinin və ailə üzvlərinin iştirak etdiyi konfransda Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi sədri Bahar Muradova bildirib ki, Zəhra Quliyeva ölkəmizin sayılıb seçilən insanlarından olub. 1971-ci ildə o vaxtki tibb institutuna tədris hissə üzrə proyektor vəzifəsinə təyin olunan Zəhra Quliyeva yüksək ixtisaslı kadrların hazırlanması ilə bağlı geniş miqyaslı fəaliyyət göstərib. Azərbaycan Dövlət Tibb İnstitutunun rektoru vəzifəsində çalışan illərdə Zəhra xanım gənc kadrların yetişdirilməsində göstərdiyi səylərə görə tibbi ictimaiyyətin hörmət və ehtiramını qazanıb. Ən mühüm və beynəlxalq tədbir iştirakçısı olub. Bahar Muradova diqqətə çatdırıb ki, Zəhra Quliyeva 150-dən artıq elmi işin, 3 monografiya, dərslik və bir neçə dərs vəsaitinin, ixtiraların və səmərələşdirici təkliflərin müəllifidir. Sonra Zəhra Quliyevanın xatirəsinə həsr olunmuş film nümayiş edilib. Məktəbi müvəffəqiyyətlə bitirir. Sonra o zaman ki, tibbin üstünə imtihansız daxil olur. Pasient Təşkilatları İttifaqının 3-cü forumu keçirilib. Bu dəfə də pasientlərin xroniki xəstəliklərdən əziyyət çəkdiyi vaxt hansı çətinliklərlə üzləşdiyi müzakirə olunub. Detalları xəbərimizdə izləyəcəksiniz. Eyni zamanda qeyd edeyim ki, bu forumda bir çox maraqlı film nümayiş olunub. O da Səhiyyə televiziyası vasitəsilə ərsəyə gəlib. Buyurun, izləyək. 21 dekabr 2023-cü il tarixində Pasient Təşkilatları İttifaqının təşkilatçılığı ilə Pasient Təşkilatlarının 3-cü Respublika Forumu təşkil edilib. Pasient Təşkilatları 3-cü Respublika Forumun Təbibin İcraçı Direktoru Müşaviri Pərvin Əkbərov, Təbibin Departament Rəhbəri Teymur Mirzəbəyli, Ambusman Aparatının Şöbə Müdiri Müqabil Mahmudov, İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin əməkdaşı Kəmalə Əliyeva, Ümumdünya Səhiyyə Təşkilatının əməkdaşı Tural Qulu və Pasient Təşkilatları İttifaqının sədri Ayas Hüseynov çıxış ediblər. Forumda həkimlərlə bərabər Azərbaycan Diabet Liqası, Hemofiliyalı Xəstələrin Respublika Assosiasiyası, Leukemiya ilə Mübarizə İctimai Birliyi, Kistoz Fibrozlu Xəstələrə Yardım İctimai Birliyi, Eşitmə və Nitq Məhdudiyyətli Şəxslərə Sosial Yardım İctimai Birliyi, Azərbaycan Qan Donorluğunun İnkişaf Mərkəzi, Spinal Muskular Atrofiya Xəstələrinə Yardım İctimai Birliyi, Vərəmsiz Gələcəyə Doğru İctimai Birliyi, Azərbaycan Parkinson Assosiasiyası və Azərbaycan Talasemiya Federasiyası təqdimatlarla çıxış ediblər. Bugün artıq pasient təşkilatlarının 3-cü Respublika forumundayıq və bu foruma 10 pasient təşkilatı qatılıb, öz deməli doktorları ilə birlikdə qatılıblar. Dövlət səhiyyə qurumları bizimlə birlikdədir. Məqsəd odur ki, müxtəlif xəstəliklərdən əziyyət çəkən pasientlərin çətinliklərini yəni işıqlandırmaq və pasient təşkilatları, dövlət səhiyyə qurumları və deməli doktorlar yəni birlikdə xəstəliklərə qalib gəlməkdir. Əlbəttə ki, bugün biz bunun üzərində deməli çalışacağıq. Deməli 4 saatlıq forumumuz keçiriləcək və bütün xəstəliklərin yəni ağırlaşmalarının yəni aradan qaldırılmasının üzərində yəni birlikdə çalışacağıq. Forumda pasientləri müalicələrində yaranan müxtəlif çətinliklər və gələcək perspektivlər müzakirə edilib və forumun sual-cavab versiyası yekunlaşdırılıb. Forumda eyni zamanda qurum tərəfindən hazırlanmış sosial çarx nümayiş etdirilib. Bu xəstəlik yaşlarımda bilinir. O dövrlər üçün ümumiyyətlə dərman preparatları olmadığı üçün oynaqlarda olan baş verən qan sızmalar nəticəsində oynaqlarda həm kontraktura, həm ankiloz və böyük oynaq dəyişikliklərinə gətirib çıxartdı.
Ölkəmizdə səhiyyə islahatları davam edir və bunun nəticəsində icbari tibbi sığortanın daim icra elədiyi bir məsələni bugün təbibə həvalə ediblər. Baxaq görək, hansı məsələdir? Epidemik göstəricilərə görə profilaktik peyvəndlənmə tibbi ərazi bölmələrini idarə etmə birliyi tərəfindən aparılacaq. Bu barədə Başnazir Əli Əsədov epidemik göstərişlərə görə profilaktik peyvəndlərin aparılması müddəti və qaydasında psixoloji tibbi pedaqoji komissiya barədə əsasnamədə və vətəndaşlıq vəziyyəti aktlarının dövlət qeydiyyatı qaydasında dəyişiklik edilməsi haqqında qərarı imzalayıb. Belə ki, dəyişikliklərə əsasən yoluxucu xəstəliklərin yayılmasının qarşısını almaq məqsədi ilə əhali arasında immun səviyyənin yüksəldilməsi üçün immunoprofilaktikanı təmin edən Müdafiə Nazirliyinin, Daxili İşlər Nazirliyinin, Ədliyyə Nazirliyinin, Dövlət Təhlükəsizliyi Xidmətinin, Dövlət Sərhəd Xidmətinin, Azərbaycan Respublikası Prezidentinin Təhlükəsizliyi Xidmətinin, Xüsusi Rabitə və İnformasiya Təhlükəsizliyi Dövlət Xidmətinin, Strateji Obyektlərin Mühafizəsi Dövlət Agentliyinin, Səhiyyə Nazirliyinin, Tibbi Ərazi Bölmələri İdarəetmə Birliyinin və İdarəetmə Orqanlarının müvafiq strukturları tərəfindən profilaktik peyvəndlər aparılır. Əvvəlki qaydaya görə bu istiqamətdə profilaktik peyvəndlənmə aparmaq səlahiyyəti olan qurumların siyasında İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi də olub. Dəyişiklikdən sonra bu səlahiyyət İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyindən alınaraq təbibə verilib. Səhiyyə televiziyasında yeni bir layihə başlayıb. Hər axşam saat 8-də həkimlə canlı söhbət edə bilərsiniz. Sizi narahat edən sualları ona ünvanlaya bilərsiniz. Bu verilişlərdən birində qonaq olan Adil Qeybulla şəkər xəstələri ilə bağlı çox maraqlı bir suala cavab verib. Gəlin baxaq görək, doktor bizə nələri məsləhət görüb. Şəkər xəstələri erkən yaşda əmək qabiliyyətini itirir. Vaxtında müdaxilə edilmədikdə, şəkərin qanda səviyyəsi nəzarətdə saxlanmadıqda, bu xəstəlik daha çox ağırlaşır və əlilliyə səbəb olur. Deyə Professor Adil Qeybulla Səhiyyə televiziyasında yayımlanan Canlı Həkim Qəbulu proqramında bildirib. Həddən ziyadə aşırı qida qəbulu. Qida qəbulu az hərəkətlik, bütün bunlar sonda gətirib diabetə çıxardır. Yəni, insanlar doyma hissini itirirlər və belə bir mexanizm yaranır ki, artıq insulin həssaslıq azalır, insulin rezistentliyi yaranır və nəticədə insanlar daim qida qəbul etməyə məcbur olurlar. Professor qida qəbulunda balansın qorunmağın vacibliyinə də diqqət çəkib. Biz gərək həm qida qəbuluna, fiziki aktivliyə, yəni orqanizmə daxil olan və sərf olunan kalori arasında balansa ciddi şəkildə nəzarət etməliyik. Bu balans qorunmalıdır. Əks təqdirdə bədəndə depolanan əlavə qida insulin həssaslığı yaradır deyə Professor Adil Qeybulla bildirib. Yanlış diaqnoz nəticəsində burun itirmək çox dəhşətli səslənir, elə deyilmi? Ekranda gördüyünüz xanım, həkimlərin səhlənkarlığı ucbatından burunsuz qalıb. Qadın burunsuz qaldı, çünki yanlış diaqnozun qurbanı oldu. Böyük Britaniyanın Liverpool şəhərində 49 yaşlı Liz Mercer həkimlərin səhv diaqnozu səbəbindən burunsuz qalıb. Qadın uzun müddətli baş ağrısı və burun tutulması ilə həkimlərə şikayətini bildirib. Həkimlər onda zökəm olduğunu deyib və qısa müddətdə müalicəyə başlayıb. Bunun xərçəng olduğuna əmin idim, çünki burnum formasını itirməyə başlamışdı. Əvvəllər burnum tamamilə düz idi, ancaq artıq yana doğru əyilir, şişir və qızarırdı, deyə Mercer bildirib. Xəstəliyin nə olduğuna dair qoyulan diaqnoz həkimlərin il yarım vaxtlarını alıb, lakin bu müddət ərzində şiş böyüyüb. Həkimlər onu burunla birlikdə kəsməyə məcbur olub. Əməliyyatdan sonra özümü ilk dəfə görmək çox qorxunc idi və buna öyrəşməyim uzun çəkdi deyə qadın etiraf edib. Həkimlər bu ölkədə hər gün 36 pasiyentini öldürür. Bizim ölkəmizdə olsaydı, cinayət sayılardı. Lakin bəzi Avropa ölkələri və xarici ölkələr var ki, orada evtanaziya qanunudur, yəni hansısa psixoloji xəstəlikdən əziyyət çəkənlər və yaxud da ölümcül xəstəliyə tutulanlar həkimdən xahiş edirlər ki, mənim həyatıma son ver, mən daha yaşamaq istəmirəm. Və bu cür ölkələr sırasında məlum olub ki, Kanada birinci yerdədir. Gəlin sujetə baxaq.
Həkimlər günə 36 nəfər öldürür. Eftanaziya qətildi, yoxsa qurtuluş? Kanada eftanaziya üzrə dünya lideridir. Orada hər gün 36 nəfər həkimlərin əlindən ölür. Bildirilir ki, hazırda eftanaziyadan öldürülənlər il ərzində bütün həyatını itirənlərin 1/4%-ini təşkil edir. O da maraqlıdır ki, bir çox hallarda eftanaziya müalicənin mümkün olmaması səbəbindən alternativə çevrilir. Bənzər həll narkomanlara yaxud dövlətin vəsaitinin çatdırmadığı xərçəng xəstələrinə təklif olunur. Dinc şəkildə medikamentoz ölüm həmçinin ruhi xəstələrə, evsizlərə və hətta işsizlərə təklif olunur. Xatırladım ki, ölkəmizdə eftanaziya ilə bağlı Cinayət Məcəlləsinin 135-ci maddəsində bəhs edilir və Azərbaycanda eftanaziya cinayət hesab olunur. Bu cinayətə görə 3 ilədək müddətə azadlıqdan məhrum etmə cəzası var. Dünyada və ölkədə baş verən ən son tibb yeniliklərini dinlədiniz. Əgər sizin də başınıza tibb sahəsində, səhiyyə sistemində hansısa bir hadisə gəlibsə, mütləq bizimlə ekranda gördüyünüz qaynar xətt vasitəsilə əlaqə saxlayın. Eyni zamanda sosial şəbəkələrimiz daim aktivdir və əməkdaşlarımız sizdən gələn bütün mesajları dəyərləndirirlər. Bugünlük bu qədər. Studiyada sizinlə mən idim, Gönül İbadova. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, sağlam qalın.